Hələ ki, ayağım tutur, gedib gəlirəm, çünki onu mən haq yerinə qoyanda gedim, elə fikirləşmə, səni qoydum, geçdim. Nə qədər əlim, ayağım tutur, səni unutmayacaq. İndi həməlik dediyimi eləyirəm, indi axırda harada axşam deyəcək onu Allah bilir, mən deyə bilmədim qədər. Həm dəmim suldurum dağlar, bulutlardır bu gecə. Bunarım kırmızı güllər, göy otlardır bu gecə. Bircə sən yoxsam əzizim, bilir aləm. Bu gecə ne için olmadın de ey yar, mənə həm də bu gecə. Bircə sən yoxsan əzizim, bilir aləm bu gecə. Ne için olmadın de ey yar, mənə həm də bu gecə.
gece. Allah agahdı, gəlləm qabanda dururam. Üzümü Allah dərgəhına tutub, bir az olsa bu rəxsizdən bir gənci gözümdən su axıcıram. Deyirəm, mən burada dua edirəm. Ay Atlas, sən doğruca dua edə. Qoy məni Allah Teala pasıl xəstəsi eləməsin. O vaxt bilsinlər ki, tez duran sağlıq durmuyor. Gəlib kravata baxan döyüşümdən yoxam. Məni yanına gəl. Bunu da arzuluyorum kazanı sağlam. Ayrı hiç. Halsa bir tane şoför geyilen diyebilmez ki sağı bana el edin, beni de götür. Başımı sadık yedirim Allah. Sizin de kömeğiniz olsun, eli götüren elinde. Götürürler, öyle bir ikisi de aldım haber alıp, ne de aldın demişim, yesin. O yes atanda deyir, tüş ay yesin, tüş. Allah ziyaretini kabul edersin, tüş git. Tüşüp gidiyorum. Qaydanda da hamçin. Yollarımı alıp gelirim. Şimdi sağa, sağa, sağa. Bak, bak, bu kapıda sağla. Görüm, akıdan dükkâ. Xayiş edelim, burada, burada. Akıdan dükkâ xayiş edelim, görüm, kafiye açalım. Sensiz kış aldı, ben yaza vurğunam kışı, neylərəm, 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 neylərəm. Ben yaza vurğunam kışı, neylərəm. Eşkimi aparıp sen gittin demek, eşksiz bir könül neyime gerek. Sinemde taş oldu o günden yürek, sinemden asılan taşı neylere. Neylərəm, neylərəm, sinəmdən asılan daşı, mən neylərəm. Buna dedim, mən istəyirəm sənlə ailə quram. Dillənməli getdi, yəhəyə yox. Pazara meyvə gəlmiş satmağa. Ona deyir, tələzanda qoy çəkin, buna deyir, qoy çəkin. Biraz olan da olur, olmur. Getdim, tələzə aldım, gəldim, qoydum. Allahın xoşbaxlığı, xadim o günüdür, şək etməmişəm. Dedim, məsələt, sözü bir dəfə deyəndə ləzzətdə olur. Sözü çörüb, çörüb deyəndə, o saqqızı dedim, çox çiğniyəndə çürüyən kimi söz də çürüyür, ləzzət vermir. Mən səni istəyirəm.
Açıq, sənə dedim, nə müqavimət göstərmirəm, nə söhüncə eləmirəm. İstəyirsən, istəmirsən. Deyir, sən istəyirsənsə, mən nə deyirəm ki? Elçini göndər, anam məndən xəbər alsa, gedirsəm, deyəcəm, hə. Elə də ailə qurduq. Həmişə ayrıyım, gecə gündüzük. Birimiz təpəyik, birimiz düzük. Üstünü qaşıyla tanınar üzük. Əgər üzük yoxsa qaşı, neylərəm, əgər üzük yoxsa qaşı, mən neylərəm. Həmişə sənsizəm, mən niyə sənsiz, nə yerə baxmaram, nə göyə sənsiz. Mən ki kör olmuşam, hər şeyə sənsiz. Kör gözün üstündə qaşı, de neylərəm. Cavanlıq bir dostum, bir təhlif edərdi. Güldüm. Dedim, hə, mənim əlim sözümə baxmır, başım sözümə baxmır. And içdi ki, ləvə göstərmişəm, özə məlumədi. İki mərtəbə evi var. Siyah məhlənin böyük məhləsi var. Bizcə deyək, o qapıdan bilsinlər kim girib çıxır. Gördüm Əksəmir, dedim, rast elədi, gedək, bir nəfər var, ona da məsələt edək. Düz gətdim, bir Allaha agəzdi, bax, bax, bu, bu bədbaxtın arxa tərəfində maşını saxladım, saxladım. Düşdüm, qabağına çay qoyduğun, çörək qoyduğun, sən yerin adam gətirir, nə məsələt görürsən. Elə baxdım, elə dedim, gel, and olsun Allah, sən öldürür. Qanın üstümə tökərəm, çək et buradan, qoyladım. Mən ki doymamışdım heç bir salınıdan, mənə zülm eylədi, yaman ayrılım. Nə olardı bir gün durub yuxudan, görəydim ki olur, yalan ayrılır. Mən görəndə orada yaz səridi, xoş nəfəs baharın küləkləridir. Mən görəndə orada yaz səridi, xoş nəfəs baharın küləkləridir. Açılan ağbada çiçəkləridir. İndi onlardı mı solan ayrılık? Ayrılık, ayrılık, aman ayrılık. Mənə zülm elədi, yaman ayrılık. Ayrılık, ayrılık, aman ayrılık. Mənə zülm elədi, yaman ayrılır. 99-un iyun ayının 9-undan burada yatır. Bir həftənin 5-ci günü mən buraya gəlmirəm. Niyə gəlmirəm? Allah ölənlərinizə rəhmət eləsin. Mənim atam muhumatçı olubdu. Ruhanın məktəbini qutarmışdı. Deyir da balaq. Həftəmiz 7 gündür, hə. Deyir, bizdə 5-ci günü qəbir seçməyin.
Hacı da niye? Yerdə onlar özləri 5-ci günün birinin evinə gedirlər, 5 adam biri olur, 10 adam bir yığılırlar, söhbət edirlər, yemək yiyirlər. Sən gedəndə sən adamın o dəstədən ayrılır. İşte burada narazılıq yaranır. O da atamın rəhmətin dediyinə görə ha. Ki, birinci mənim atam olub, aqsaqqalım olub. Məni 22 günə böyüzən o olubsa. Mən onda işləməyəcəmsə, niyə yaşayacağım? Külafını sökürəm, böyrünə su qabar. Bu boyu da bəs eləmir, hələ üstəlik də böyründə qabına da gül qoyuram. Deyirəm, qoy, nə razı qalmasın məndən. O, 66-nın mars ayının 13-dən 99-un iyun ayının 9-una kimi ki, mən onunla bir dəfə belə vura bilmədim. Mən ona çirkin söz deyəmədim. İndi ailələr də var. Ha, şu qəhrəmanlığı edib, daran gözün altdan, əldən qoy, qapqara yanır, gözüşür. Gəlin getdi, bir həftə, 10 gün. Təzdən elə bir təzə elçi gedirlər. Hə, bunu yaşayışın olacaq, bunu yedikliyini olacaq. Ondan olan uşağına tərbiyə götürəcək. Oğlanla qız 2 ildir ayrılıbmış məhkəmə ilə. Hər şey, qiyamət günü bacım olsun, anam olsun. Bax, belə ki, qucaqladı mənə. Bəlkə 10 dəqiqə buraxmır. Nə belə ki, sən deyə bilmirəm, ay deyirəm, ay bacı, yaxşı sana, ay bacı, yaxşı. Axırı yoldaşı dedi, ha dedi, bırak, qoy, mən də görüşüm də, nə? Mən nə bilirdim ki, onlar ayrılıb təzdən. Bir qurban qız evi kəsib, bir qurban oğlan evi. Ki, bunların barışığına görə ha. Ki, iki uşaq kiminsə qapası altında qalmadı. Yəqin bu gün səhər-səhər bu bağçadan keçmisən, soruşursan nədən bildim bunu mən? Çiçəklərin nəfəsində, saçlarının qoxusu, nərgizlərin xumarında, mən ay cavanlar, bizədən bizim Allah'ta yerini tutub deyirəm, Azəri adını daşıyan millətimiz ailə quranda pudra kraskiyə allanmasın. Onun tam yoxlasın dərin ailə qursun, yoxsa bir qırıq kraska burasına, bir qırıq qara gözünə çəkib onarlanıb,
iki nəsili çuman eləməsin. Nəyə müsəlman aləmində inanırsınız o haqqı? O müsəlman aləmində nəyə inanırsınız o haqqı? Mən o bədbaxtım. Nə bizənə pozra, nə bizənə askalon duh. Allahın sobası qoymadım almağa. İstəmirəm. Sevmişəm, o da məni sevib, hə. Qusardıq. Dayırıq. Mağa pozra, kraska lazımdır. Hər gecə səni mən səslədim. Yolunu süpədək gözlədim. İş qudum məni ayar, yandırar. Rəhm elə yamandır intizar. İş qudum məni ayar, mənim o tərif olmasın, dünya malında tamahım olmayıb qazanalım. Dünya malına elə bax, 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 belə baxmışam, ta belə kəlli qucaqlamamışam. Çəkməsən, çəkməsən. Gündə iki başqa çəkirəm bunu. Heç bir xeyri də yoxdur, ziyanından başqa. Qabaqlar çəkirdim, nəsərdim, bir başqa, bəlkə iki günə, üç günə. Elə turluyurdum, indisə bu bədbaxtdan sonra. Göz yaşım sen olar, ah sensiz. Müsəlman aləmində nəyə inanırsınız o haqqı, mən and içərəm ki, bizim ailədə qabiliyyətsiz söhbət ortaya çıxmayıb. Mən ən ağır, ən ağır söhüncüm nə olub? Tüv vicdanından əhlət, vəssalam. Olub da işdir. Görmüşəm bu, dediyim ki, malınmayıb. Daha ölü diri, ata, ana, Allahın üç dəfə tövbəsi. Bizdən onu demişəm, tüh, vicdanına nəhlət. Və salam. Bu bədbaxtı buraya qoyanda, buranın midiri var idi, Polat müəllim. Allah sizdən baham, sizdən baham. Onu əli qoynunda qoymasın. Dedim, ay Polat müəllim, hələ yerə qoymamış. Dedim, mənə elə yerdən yer verinə ki, mən bu bəzi müsəlmanlarımız kimi yerə qoydum, ələqəni kəsməyəcəm. Nə qədir? Bu ilgənci nəfəsim gedib gəlir, ayaqlarım sur, onu yanı edib gələcəm. Elə yerdən yeri ver, ayrı qaşı meyvə qatəkəcəm. Ki qoy gələn, gedən, yisin, ehtiyac olan yıxsın, aparsın, o bədbaxta rəhmət oxusun. Axırı bir gün
sizlə baxam, ölənlər olar, əhmət eləmişdir, ləndi. Ay, dedi, sən xəbərin yoxdur. Gəlin, ma deyirlər ki, tağı Sazlıq Park salıb orada. Bir atamın gör haqqı dedim ki, gördünüz başınızı sıvırlığı ilə deşir, bilin ki, ma deyib deşir. İşimiz yoxdur kişi ilə. Ondan sonra deyir, söz-söhbət kəsdim. Keçən il meyvə başında tutun buranı yandır. Meyvə başında qoz, fındıq, incil, başında qapqara kömür oldu. Ay sova, ya sönc elədim, ya qarğıc elədim. Dedim, bir dənə o başındakı meyvələrin ahına tapşırmışam. Allah hafizə onun çəks, bu qulluğu verəyəcəm ona. Sənsiz yollarda qalıb gözlərim, intizarda yanıb gəlmək. Əhdi unutma görüşləri, tək bir baharda yanıb gəlmək. Sənsiz yollarda qalıb gözlərim, Aşkım.